İmam Həsən Qəzvini vətəni İraqda hökumətin dinc təhvili prosesinin şahidi ola bilməyib. O belə bir təcrübəni Amerikada yaşayıb. So when I came and I I saw the the Bura gəlib hakimiyyətin prezidentdən prezidentə prezidentdə keçidini gördükdə bu mənə təəccüblü və ümidverici gəlmişdi. Uh, that was very impressive actually. Abu Ummit bir çoxlarının müharibədən sarsılmış və qeyri-sabit ölkələrdən Abşa üst tutmağa vadar edib. İmam Qəzvinə hazırda Michigan ştatında İslam mərkəzlərinə rəhbərlik edir. Abuştatda müsəlmanların sayı artmaqdadır. Bu artım seçkilərə də öz təsirfəsini verəcək. In this uh upcoming election, I believe we will witness Məncə qarşıdan gələn seçkilərdə ərəb və müsəlman amerikalılar daha fəal iştirak edəcəklər. Yoldaş Raşid Elabet kimi insanların yardımı yol açır. Ərəb icmasının iqtisadi və sosial xidmətlər təşkilatının rəhbəri Raşid yeni vətəndaşları seçki qeydiyyatından keçirir. O, yeni miçirlərə seçki prosesini başa salmağın asan olmadığını etiraf edir. Onlar ifadə səsvermə hüququna malik olduqlarını başa düşə bilmir. Onlar bu cəmiyyətdə təzə olduqları üçün qorxu hissi keçirir. Nə edəcəkləri, harada məlumat alacaqlarını bilmirlər. Məlumatı ərəb dili xəbər agentliyindən almaq mümkündür. Publisist Usama İblandi. Biz diktatorların idarə etdiyi ölkələrdən gəlmişik. Burada isə insanların demokratiya deyasına alışmaq üçün vaxta ehtiyac var. İmam Qəzvininin prezident Obama-nı seçkilərdə dəstəkləndiyini deyir. Most uh, uh, Arab Americans feel that Obama. Ərəb Amerikalıların seçimi Obamadır. Onlar prezidenti məqsədə uyğun namizəd hesab edir. Dara Obama işsizliyin yüksək olduğu bir vaxt Amerika prezidentidir. Michigan ştatında bu göstərici daha yüksəkdir. Ərəb Amerikalılarda daxil etməklə seçicilər üçün iş məsələsi əsas faktor olduğuna görə səs vermə zamanı da buna üstünlük veriləcək. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.